بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما وأصلح لنا شأننا كله ولا تكلنا إلى أنفسنا طرفة عين. Değerli kıymetli kardeşler, alemlerin Rabbi olan Allah'a sonsuz hamd senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe kadar onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, xeyir duası ve bereketi olsun. Əz qardaşlar, Allah'a həmd olsun, çox əzəmətli günlər yaşayırıq. Dünyanın ən fəzilətli günləri Zilhiccə ayının ilk 10 günü. Hər birimiz buna görə sevinib fərəh hissi keçirməli. Allah Taala'nın bizə nə qədər əzəmətli, böyük bir nemət dərk etdiyini, nəsib etdiyini dərk edib başa düşməliyik. Allah Taala İslamı, imanı bu cür əzəmətli, fəzilətli günlərdə yaşamağı ancaq sevdiyi şəxslərə bəxş edir, onlara nəsib edir. Buna görə insan sevinib fərəh hissi duymalıdır. Qul bi fadlillahi və bi rəhmətihi fəbizəlikə fəlyəfrahu huvə xayrun mimmə yəcməun. De, bunlar hamısı Allahın fəziləti və rəhməti sayəsindədir. Bizim bu günlərə çatmağımız, Zilhiccə ayının 10 günü, Arafa günü yaşamağımız, ibadətlər eləməyimiz, oruç tutmağımız, Allahı zikr edib ona dualar etməyimiz hamısı Allahın fəziləti və rəhməti sayəsindədir. Qoy, sevilənlər elə buna görə fərəh hissi duyunub sevirsinlər. Bu, onların yığdıqlarından daha üstün, daha əzəmətlidir. Allah Taala'ya ən sevimli olan günlər. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Qurban bayramı və onun ardınca gələn 3 gün. Allah'a ən sevimli olan günlər. Ümumən Zilhiccə ayı haram aydır. Allah yanında hörmətli, fəzilətli aydır. Uca Allah yerləri və göyü yaratdığı gündən etibarən ayların sayı 12-dir, onların 4-ü haram aydır. Zilhiccə, Muharram, Rəcəb, bir də Zilqadə ayı. Bunlar haram aylardır. Yəni, fəzilətli, hörmətli aylardır. Bu aylarda edilən ibadətlər Allah yanına daha çox savab insanla ayrılır. Eləcə də günahlar əzabı daha şiddətli, daha gəlizdir. Arafa günü Allah Taala bizlərə yaşamağı nəsib etdi. Peyğəmbər sallallahu aleyhi və səlləmin ifadə etdiyi kimi, Allah yanında edilən salih əməllər Allah Taala o ibadət əhli ilə, Arafa günü ibadət edən insanlar ilə səma əhlinin yanında övünü fəxr edir. Bu günün orucu insanın 2 illik günahlarını bağışlatdırır. 1 il keçmiş və 1 il gələcək günahları. Yəni bu oruc insanı 2 il qabağa aparır. Yəni 2 il bu oruc insanı qabağa aparır. İnsanın 1 il keçmiş və 1 il gələcək günahları Arafa orucu səbəbiylə bağışlanır. Allah Subhanahu və Taala'nın insanları cəhənnəm odundan ən çox xilas etdiyi gündür Arafa günü. Allah Subhanahu və Taala'nın insanın dualarını ən çox qəbul etdiyi gündür Arafa günü. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən və məndən əvvəlki peyğəmbərlər ən çox bu duanı ediblər. La ilaha illallah vahdehu la şerike leh, lehul mulku və lehul hamdu və huvə alə kulli şeyin qadir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Arafa günü Zilhiccə ayının 9-u, Qurban kəsmə günü Zilhiccə ayının 10-u və Təşrik günləri Zilhiccə ayının 11-i, 12-si və 13-ü ey İslam əhli, bizim bayramımızdır. Bu günlər Allaha onun razılığını qazandıran işlərlə keçirməli, yemək yemə, Allaha zikr eləmə və
sevinib, fərəh hissi keçirmə günləridir. Və Allahı zikr eləmə, hansı ki təkbirlər Zilhiccə ayı daxil olandan məşrudur, bu təkbirləri oxumaq iki qisimdir. Mütləq təkbirlər və bir də müqayyət təkbirlər. Mütləq təkbirlər Zilhiccə ayının ilk 10 günündə, sonra təşrik günlərində oxunan hər vaxtı oxunan təkbirlərdir. Amma müqayyət təkbirlər isə bayram günündən başlayaraq və növbəti 3 gündə namazlardan sonra oxunur bu təkbirlər. Ona görə də bu əməli qoruyub saxlamaq lazımdır. Peyğəmbər s.ə.v buyurur ki, insan Allahu Əkbər dediyi zaman, insan o təkbirləri oxuduğu zaman Allah Taala həmin şəxsi cəhənnəm odundan xilas edir, onu azad edir. Və bizlər də, dəyərli qardaşlarım, bunun qədrini bilməliyik. Sabah Allahın müvəffəqiyyəti ilə Qurban bayramıdır. Qurban bayramı Ramazan bayramı ilə birlikdə dinimizdə Peyğəmbər s.ə.v-in buyurduğu iki bayramdan biridir. Həcc ibadəti tamamlandıqdan sonra Allah Taala sevinç, fərəh, bayram keçirməyi Qurban bayramına bizə buyurub məşru edib. Bu Qurban bayramının ədəbləri vardır, qaydaları vardır. Yəni, həm də bunu bir-birimizə xatırlatmaq gözəl olardı. Ən birinci insan xatırlatma edən zaman Allahın əmrini yerinə yetirmiş olur. Allah Taala deyir, xatırlatın, yaduza salın, həqiqətən xatırlatmaq insana fayda verir, insan faydalanır. Dəyərli qardaşlar, demək, bayramdan qabaq yaxşıca yuyunmaq, yaxşıca təmizlənmək, ondan sonra ətirlənmək, gözəl paltararımızı geyinmək, bunlar hamısı bayram ədəbləridir. Peyğəmbər s.ə.v və salih sələflərin əməlləridir. Amma əksər suallar arasında da yer aldı. Dırnağı kəsmək deyim, saçdan, ondan sonra bədənin digər yerində olan tüklərdən götürmək isə bunları qurban kəsməyə niyyət edən şəxslər etmirlər. Onlar belə halda bayram namazına gəlirlər, iştirak edirlər. Namazdan sonra qurbanı kəsdikdə sonra demək bu saçı, dırnaqları və bədənin digər yerindəki tüklərini kəsə bilərlər. Ondan sonra çalışmaq ki, bayram, qurban bayramı namazına gələndə namazdan qabaq heç nə yeməmək. Yəni, iştahı qaçırtmamaq üçün. Yoxsa oruç tutmaq mənasında deyil, bayram günləri oruç tutmaq haramdır, olmaz. Yəni, çalışın, mədə boş qalsın. Namazı qılıb bitirəndən sonra qurbanı kəsib, onun ətindən iştahla yeyəkdir. Onun ətindən iştahla yeyəkdir. Yəni, bildiyimiz kimi, Ramazan bayramının sünnəsindəndir ki, gəlməmişdən qabaq tək sayədə xurma yemək. Tək sayədə 1, 3, 5, 7, 9, amma bu qurban bayramının sünnəsindən deyil, əziz qardaşlarım. Yəni, bu qurban bayramı ədəblər arasında yoxdur xurma yemək. Aydındır. Çalışın, nəsə yeyib, mədüzü doldurmayın. Sonra, dəyərli qardaşlarım, bayrama gəliş və qayıdış yollarımız yaxşı olar ki, müxtəlif olsun. Hətta bazarısansa, bizə məhzin iki qapısı varsa, o sünnəyə az da olsa əməl etmək üçün bir qapısından gələndə çıxış o bir qapısından olsun. Ta ki, o sünnəyə əməl etmək. Peyğəmbər s.ə.v bayram namazı qılmayana qədər namaz qılmazdı. Bayram namazı qılmayana qədər namaz qılmaz. Nə başa düşürük buradan? Yəni, duha namazı kimi, hansı ki günəş çıxdıqdan sonra qılınan namazlardır. Belə namazlar qılınır. İstixarə namazıdır. Belə namazlar qılınmaz. Sadəcə, məhcidə gəlmirsənsə, iki rükət məhcidə salamlama namazı qıl, otur. Qıl, otur və demək, bayram namazından sonra artıq namazlar qıla bilərsən. Və Peyğəmbər s.ə.v sünnəsindən idi ki, qurban bayramı namazını tez eləyirdi, ertə eləyirdi. Ki, namazı qılan kimi gedib insanlar qurbanların kəssinlər. Çünki qurban kəsməkdir, onu bölməkdir, onu ehtiyac sahiblərinə çatdırmaqdır, qolmaqrabi ilə bayram. Bunların vaxt tələb edən işlərdir. Ona görə Peyğəmbər s.ə.v qurban bayramı namazını ertələyərdir. Həm də olsun Allaha ki, bizim ölkəmizdə də bu sünnəyə əməl olundu. Allah subhanətə Allah ölkə başçımızdan, eləcə də bütün məhcidlərdən, onların icmalarından razı olsun, qurban bayramı namazını saldılar saat 7-yə. Ki, tez namaz qılınsın, xütbələrdə də Allah imamlardan razı olsun, elan edənlər, namaz qılandan sonra gedib qurban kəsim, onu bölmək, işlərinə vaxt, daha çox vaxt olsun. Aydındır. Amma namazdan sonra
Demək, Peyğəmbər s.ə.v. evinə qayıdanda iki rükət namaz qılardı. Bu sünnəni də qorumağa çalışaq onun Allahın izni ilə. Eləcə də duha namazıdır, bayram namazından sonra qılına bilər. Qurban heyvanının kəsimi namazdan sonra olur. Namazdan qabaq kimsə kəssə, bu artıq qurban sayılır. Qurban sayılmır, mütləq namazı qılandan sonra kəsilməlidir. Və heyvanı da kəsməyən qaydası, digər necə ki heyvanları kəsirik, üzün çevirir qıbləyə tərəf, Bismillah, Allahu Əkbər deyib kəsirik. Bismillah, Allahu Əkbər deyib heyvanı kəsirik. Yaxşı olar ki, bıçaq iti olsun. Heyvan tez can versin deyə. Yaxşı olar ki, bir heyvanı kəsəndə o biri heyvanlar onun gözünün qabağında olmasın. Baxmasın o biri heyvanlar ona. Aydındır. Səhabə qərir deyir, ya Rasulullah, mən heyvanı kəsəndə o elə mülayim olun, mərhəmətli olun. Peyğəmbər s.ə.v. dua edir ki, Allah da səninlə mülayim və mərhəmətli olsun. Allah Teala hər bir işdə yaxşılığa əmr edir. Kəsəndə heyvanı yaxşı itləyin ki, bıçağın rahatca canını tapışıra bilsin. Və qurban heyvanı kəsiləndən sonra, demək, ətin bölünməsi, Peyğəmbər s.ə.v. gələn ümumi hədislər bir yerə toplandıqdan sonra başa düşülür ki, eləcə ayə və hədislər bir qismin özün ye, bir qismin qohum əqrabaya, qonşulara ver, o bir qismin də kasıblara, ehtiyac sahiblərinə ver. Verən əl alan əldən daha üstündür. İnsan verdiyicə Allah yolunda Allah Teala da ona verir. Allah Teala da ona verir. Əlbəttə burada məsələn insan iş sözü hamısını yeyə də bilər, hamısını paylaya da bilər. Aydındır. Hamısını qohum əqrabaya da verə bilər. Hamısını kasıba küsuba da verə bilər. Amma hamısını kasıba küsuba verməkdən də yaxşı bir qismin özün yeyirsən, bir qismin qohum qonşuya, bir qismin isə kasıblara, ehtiyac sahiblərinə. Heyvanın heç bir üzvün satmaq olmaz. Heç bir üzvün. Dırnağından tutmuş saçına qədər. Heç nəyə satmaq olmaz, əziz qardaşlarım. Hətta Peyğəmbər s.ə.v. buyurur, kim kəsiyi qurbanın dərisini satsa, çünki dəri ən çox atılandır, onun qurbanı sayılır. Heç nəyi satmaq olmaz, eləcə əmək haqqı kimi də vermək olmaz. Əmək haqqı kimi heyvanı kəsən, onu bölən, əmək haqqı kimi də vermək olmaz. Lakin istifadə eləmək, ya da məsələn istifadə etmirsənsə, kiməsə hədiyə eləyə bilərsən, adında məsələn çox eşdirik, paylaşırlar ki, bizdə məsələn malın, inəyin başı var, dırnağı var, kimisə qəlib götürə bilər, hədiyə eləyə bilərsən, aydındır. Heyvanın dərsidir məsələn, bastıra bilərsən, yaxud kiməsə hədiyə eləyə bilərsən, yaxud da bir atı da bilərsən. Keçən il suallar arasında olurdu ki, heyvanın elə yerləri var, yeyilə bilmir, yaxud da sümüyü məsələn, itə atma, bəli atma ona. Əgər heç bir yeyilmirsə, itə də ata bilərsən, əlhəmdülillah. Burada heç bir qabahət yoxdur. Əz qardaşlarım, həmçinin qurbanlıq heyvanın əti çiğ halda, demək, bölüşülməlidir, təqdim olunmalıdır. Bişirilərək təqdim ediləndə artıq o ətdən vermək sayılmır. Əqiq qurbanının əksinə, əqiq qurbanında məsələn bişmiş halda versən sayılır. Amma gərək bu qurban, Zilhiccə ayının 10-unda kəsən, bu İsmail qurbanı gərək çiğ halda demək verilsin kasıblara, ehtiyac sahiblərinə, qohuma, qonşuya bu şəkildə verilsin. Həmsinin, dəyərli qardaşlarım, heyvanı kəsmək ola bilsin, məsələn, insan Zilhiccə ayının 10-u imkanı olmasa 11 də kəsə bilər. 11 də kəsə bilər. 11 imkan olmasa 12-si də kəsə bilər. 12-si imkan olmasa 13-ü də kəsə bilər. Gün batanacaq. Gün batana qədər. Yəni bizim təqvimdə isə 16-sı kəsən bütün nə yaxşı? Kəsən məsə 17-si, kəsən məsə 18-si, kəsən məsə 19-u axşam gün batana qədər kəsə bilər. Hətta məsələn heyvanın başını kəssin gün batdı. Artıq o qurban sayılır. Dərisini soymaq, o parçalara ayırmaq, şaqqalamaq, ötürmək sonra gün batandan sonra olsa belə artıq o qurban sayılır. Artıq o qurban sayılır. Sonra məsələn sual olunur ki, qadınlar da qurban kəsə bilərmi? Əgər bacarırsa bəli. Əgər bacarırsa bəli. Kəsə bilər. Sonra sol əllə qurban kəsmək, bəli, insan ola bilsin ki, sağla kəsə bilər, solla kəsə bilər. Qurban ətindən, məsələn, kimlərə verilir? Dəyərli qardaşlar, əsasən qurban əti, dediyimiz kimi, qohum qonşulardan sonra ehtiyac sahiblərinə, kəsib fağır fuqaraya. Birdən ehtiyac sahibi, məsələn, qeyri dində olan, məsələn, kitab əhli, yahudi, xristiyan olsa necə? Bəli, verə bilərsən.
alimlər buyur, hətta kafir olsa belə, hətta kafir olsa belə, kasıbdır, fağır, fuqaradır, ehtiyac sahibidir, vermək olar. Vermək olar. Əlhəmdə burada həm insan qurban əti vermə sahibi qazanır, həm də onu İslam'a dəvət eləmək, onun qəlbində İslam'a müsəlmanlara qarşı sevgi, məhəbbət. Əz qardaşlarım, bayram münasibəti ilə təbrikləşmək, az əvvəl demək yadından çıxdı, namazdan sonra olur. Namazdan qabaq yox. Namazdan sonra artıq namazı qılıb, xütbəyə qulaq asıq, ki xütbəyə də qulaq asmaq vacib olmasın, amma sünnədir qulaq asağın və xütbə qutarandan sonra inşallah bərabərcə bayramlaşıb təbrik eləyəcəyik bir-birimizi və təbrik eləyərkən də Allah mübarək eləsin, bayram mübarək olsun. Təqabbəlallahu minnə və minkum, Allah təala bizdən də sizdən də qəbul etsin, bu şəkildə dua etmək, Allahın izni ilə təbrikləşmək. Bayram namazına gəlmək vacibdir. Bayram namazına gəlmək vacibdir. Allah təala buyurdu, fəsalli li rabbika vənhar. Rəbbin üçün namaz qıl və qurban kəs. Namaz qıl, yəni bayram namazı. Qurban kəs, bu İsmail qurbanı. Alimlər buyururlar ki, fərdül ayn, yəni hər bir adamın üzərinə fərz və vacibdir. Qadınlara belə. Hətta qadınlara bayram namazına gəlmələri vacibdir. Peyğəmbər s.ə.v əmr eləyərdi bakirə qızlara. Hətta xəstə olduğu günlərdə qadınlara gəlsinlər, namazda olub iştirak eləsinlər. Əgər xəstə olsalar, o zaman namazgaha daxil olmurlar, oturub duaya, namaza və xütbəyə qulaq asırlar. Xütbəyə qulaq demək asırlar və faydalanırlar. Bu qədər istədim, əlhəmdə bu əzəmətli, bu fəzilətli gündə Allah təala bizi müvəffəq elədi, oruzlar tutduq, zikirlər elədi, dualar etdik, sədəqələr və qazanan qazandı. İndi kim həqiqətən ömrümüzdən bir Arafada getdi? Allah bilir, gələn Arafəçi da deyir ya, gələn Arafəçi da deyir ya. Ona görə Allaha dua elək ki, Allahım bizi bugün də bağışla, bizi sabah da bağışla, bizi Arafa günündə də bağışla, bizi gələn Arafaya qədər də bağışla, bizi əff elə. Həqiqətən bütün bu salih əməllər günahlarımızın əff olunmağına səbəbdir. Arafa günü kimi iki ilin günahları, bir il keçmiş və bir il gələcək. Qoruyub saxlamaq. Bu sababımızı da əlbəttə bugün 17 saat bəlkə vaxt oruc olduq. Qoruyub saxlamaq ki, yəni sonraki günlərdə mənasız səhv əməllərə görə bu azlığımız, susuzluğumuz hədər olmasın. Aydındır. Sual olunur ki, məsələn, təşrik günlərində 13-cü gün var, deyilmi? Ağ günlər ki var, 13, 14, 15. Bəs 13-cü günə düşsə, o günü oruç tutmaq olmaz. Yəni, Ramazan bayramında bir dənə, Şəvvalın biri oruç tutmaq olmaz. Amma Zilhiccədə isə onu, qurban bayramıdır, oruç tutmaq olmaz. 11, 12, 13-ü isə təşrik günlərində oruç tutmaq olmaz. Bunda fayda kimi yadımızda qalsın. Çalışın, bayramlaşmağa birinci, valideynlərimizdən başlayaqın, onları yada salaqın. Ondan sonra böylər, axsaqqallar, alimlər, ilm əhli, müəllimlərimiz hamısını təbrik eləyin, bayramlaşın. Qardaşlar bir-birinizlə küsürlər barışsın, kim-kimdən inciyib, daha inciyidir, qoysun qırağa. Yəni, bugün barışmadı, bəhacan barışacaq. Yəni, bugün bir-birimizdən keçmədi, bəhacan keçəcək. Yəni, bunları neyləmək? Gözləmək kimsə gəlsin, sən qaç, sən get. Peyğəmbər s.ə.v deyir ki, qiyamət günü mənə ən yaxın olan şəxs, gedib salam verməyə ən birinci başlayan şəxs. Bayramlaşmaq mərham ilə. Qohumdur, qonşudur, ayırmıyım, bu namaz qılır, bu qılmır, bu saqqal saxlayır, bu saxlamır. Qabaq var, kim çıxdı bayram mübarək? Mağazaya girdik, əssəlamu aleykum, bayramımız mübarək, neçə belə bayramlara? Da gözləməyin, o sizə desin ki, bayramımız mübarək. O hardan desin bayramımız mübarək? Axı, dərsə büyür o olmadı. Dərsə büyür biz olduq. O satır, kassada yerləşir. O bərbərxanada saç kəsir. Dərsə olan biz, bayramlaşmanı da biz eləməliyik. Salamı da biz verməliyik. Gözləmə, kimsə gəlib bizə salam versin. Axı, dərslərə gəlmir. Axı, belə məclislərdə yoxdur, cahildir, bilmir. Amma biz ki, bildik, gedib salamlaşıq, bayram hamı ilə. Niyə gücün çatır, əlhəmlə? Sevindir. Sədəqə ilə, ətlə verə bilməsə, evi yox. Sədəqə ver, köməklik elə. Qoy, bayram, uşaqlar məsələn. Yaxşıca evdə. Demək, bayram əhval ruhiyyəsi olsun, Allah razı olsun, neçə-neçə qardaşlar yaşayırlar bu adət-ənənəni biz də demək, qoruyub saxlamalıyıq. Şardır, mardır, belə şeylər lazımdır. Şarla bəzəmək, nə bilim, o divara, nəsə, lazımdır. Bizim əlhəmdə bəzək üçün çoxlu var, Allah-u Teala bizə nəsib eləyib və onlarla getmək.
Allah Teala hamınızdan razı olsun. Bayramımız mübarək olsun. Ən birinci Allahdan dua eləyək ki, bu Arafa gündə elədiyimiz ibadətləri bizdən qəbul eləsin. Bizi cəhənnəm odundan xilas eləyir. Bəndələrindən etsin. Bizə o 2 illi savaba çatmağa müvəffəq eləsin. Biri keçmiş, biri gələcək günahlarını yuyub aparsın və bizi Allah yolunda ən sevimli olan Qurban bayramını yetişdirsin. Qəşəng namazımızı qılaq, qurbanımızı kəsəyin, bayramlaşaqın və bu qarşıdan gələndə 3 günü sevinc əhval ruhiyyəsi içərisində bayram əhval ruhiyyəsində olaq. Təkrar hamınızdan razı olsun. Allah Teala bizdən də sizdən də salih əməlləri qəbul etsin. O sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi və səlləmə təslimən kəthira ilə yevmiddin.